Qardaş dostu ilə əlbir olub qardaşını öldürüb. APAX haber verir ki, hadisə Bərdənin Hacıallı kəndində qeydə alınıb. 88-ci il təvəllüdlü İnayət Nəzərov dostu Şəhriyarla qardaşı 84-cü il təvəllüdlü Səxavət Nəzərovu bıçaqlayaraq öldürüb. Qardaşların əmisi Nofel Əliyev bildirib ki, qardaşlar arasında uzun illər əvvəl yaranan mübahisəyə səbəb qısqanclıq olub. Mərhumun 5 gün əvvəl isə övladı dünyaya gəlib. Cinayəti törədən şəxslər saxlanılıb. Faktla bağlı Bərdə rayon prokurorluğunda cinayət işi açılıb.